qulaq asır. Bəs ona baxmayacaq. Ona nə vaxt baxacaq? Nəyə? Heç olmasa uşaqlığına baxaq da. Ha, məni. Qurban olum, onu demişdi. Bilmirəm, heç hazırdı. Onun verdiyi suallar falanlar var idi. Nə danışırsın? Bax hələ. Buna bax, sən sən elə bir ki, jurnalistsən? Hə, aparıcısan. Gələ. Hə. Amma səmimi də, səmimi yaxşı. Sən yaxşı gözəl balasan, səmimi balasan. Bax, mamadan nəyə soruşmaq istəyirsən? Mamadan heç nə soruşmaq istəmirəm. Məsələn, məsələn, bir aparıcı olsaydın, nə deyərdin? Nə sual verərdin mənə? Məsələn, sual verərdim ki, yemək pişirə bilirsən. Bilmirsən, yeməyəm. Nərə pişirəm? Bala, ben sana o yemeğler pişirir. Ben bilmiyorum, sen yemeğlerin hamısını nere pişirir? Sen sonra. Şahsen mama, ben sana bir şey desem eliyersen, ama elir de. Ama dediysen ki o mugaylar ele elemeli, açık giyinirsin. Neye göre? Görsün kızım neni. Hürmetli Aysun Hanım, ona göre. Bak kızım, səndən soruşdum. Səhnədə olan müğənni hər bir obrazda, hər bir geyimdə olmalıdır. Bəli, mənim elə geyimlərim var ki, açıqdır, elə geyimlərim var ki, örtülüdür. Mama, sən istəyirsən papa geri qayıtsın? Yox. Niyə? Papa elə geri qayıtsaydı, yanımızda olardı da, yox. Mən artıq adam saxlamağa bunun yoxdur. Olsa, ama özüm bir sual verim. Özüm bir söz deyim. Şəxsən mənim xalam oğlunun papaları, papası. Onları zəng eləyib axtarır. Amma mən babam axtarım. Bəs o necə geri qayıta bilər? Gəl bura görüm, sən mən laf gövrətdin. Can, qurban olurum. Qulaq, sən arat onu, bax, sənin dudaqda mama var, nənə var, hamı sənin yanındadır. Amma mən mamamı həm mama kimi sayıram, həm papa kimi sayıram. Amma sən istəyərdin papa qayıtsın da lan. Elə əziyyətlərə görə istəmirəm, yox. Hansı əziyyətlərə görə, balasın? Çox mamama, çox zulmü verib. Sən balaca olmursan, sən uşaqsan, bəlkə mama onu bağışlayar. Yox, istəmirəm. İstəmirəm. Mama bəlkə bağışladı onu, qəbul elədi, qayıtmasını istədi. Sən istəməzdin? Mamam onu istəməz, axı, mən onu bilirəm. Çünki mamam onu həm də yadında saxlayıb ki, necə mamama zulmü verib. Yəni, ancaq əziyyətləri yadında saxlayıb, deyək? Səni unudulmaz nəğmə bildim, səni ürəyimdə sevdim, doyudum, yenə səni seçdim, sənə gəldim. Buyurun, bax, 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 buradadır. Deyə, baba. Görünəşim də bax. Deməli, biz davam eləyəcəyik, dostlar. Biz Aysunun bəzi məqamları var. Biz birinci gün ona görə sizə gələcəyik ki, mənim deyəcəklərim var sizdə. Sizdə olacaq. Sən nəyənə lazımdır? Birinci gün axşam sizdəyəm. Da mənə zəhv vurmaya, bağda deyilik.